Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bizi koyup Amerika filmlerine bakırlar. Uğursuzluk aktörlerden asılı olan durum değil. Yaxşı aktörler var. Sənəti göstermeye meydan yoktur. Bəzən təklif gəlir. Deyirlər 40 seriyadır. Deyirəm senarini göndərim baxım. Bir seriye gəlir. Soruşuram ki bəs 39 bölüm ana. Deyirlər yazılacak. Belə olmaz. Mən bilməliyəm kimi oynayıram. Tamaşaçı da şikayet edir. Tamaşaçı filmdən yazılan hekayədən ibarət götürülməlidir. Axşam az xəbər verir ki, bu sözleri xalq artisti Rasim Balayev YouTube'da yayımlanan Mirinin dibçəyində deyib. Hazırki filmleri və serialları tənqid edən aktör maraqlı layihə olmadığını deyib. Rasim Balayev telekanalların hazırki durumunu tənqid edib. Sosial verilişleri bəyənmədiyini deyib. Televiziyaya düşüb boş-boş şovların arxasınca. Flankəsin donu, uşağı belə getdi. Ağlı başında olan baxmır buna. Televiziya insanların zövqünü körləyib. Qeybət səviyyəsi söhbətlər, elə şeylər var ki, onu efirə çıxartmaq olmaz. Məhkəməli hadisələr efirə çıxır. Bir haramzada oğlan anasını efirdən qovub, efirdə verilir. Cavan biri baxır, fikirləşir ki, ananı qovmaq olar. Pozur adamları. Arvadının sözünə inanıb, anasını evdən qovub. Bütün bunları efirdə göstərməklə nə edirsiniz? O qədər biabırçı hadisələr çıxarılır ki, tamaşaçının zövqü körlanıb. Ciddi, ağıllı söhbətə qulaq asmırlar. İstədiklərinə nail olublar. Zövqlər körlanıb. Qeyd edək ki, sosial xarakterli mövzular Xoşqədəm Hidayət qızının Sənə Axtarıram, Zahar Baxşəliyevin Bizimləsən, Lalə Azartaşın Təsir İdarəsi, Elgiz Əkbərin Elgizlə İzlə proqramında müzakirə edilir.